الحمد لله الذي لا يبلغ مدحته القائل ولا يحصى نعماءه العاطون ولا يؤدي حقه المجتهدون الذي لا يدركه بعد الهمم ولا يناله غوص الفتن ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا أبي القاسم محمد. اللهم صل على محمد وعلى محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين المنتخبين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. أما بعد فبسم الله وبالله ثم بذكر ولي الله. اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا وهب لنا رأفته ورحمته ودعاه وخيره. اللهم عجل لوليك الفرج. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Möhtərəm əzizlər, bugünkü söhbətimiz, bəhsimiz Sərdab hadisəsi haqqındadır. Əksər şiyələrin düşüncəsində bu gəzir ki, İmam Məhdi Əcəlallahu Teala Fərəcəhu Şərif müqəddəs Sərdabda qeybə çəkilib. Bəziləri belə xəyal edir ki, o orada yaşayır və oradan çıxıb zuhur eləyəcək. Düşüncələrdə bu da var ki, İmam Mehdi Əcəlallahu Fərəcəhu Şərif Sərdaba tərəf hərəkət getdikdə anası onu görüb, lakin geri qayıtdığını görməyib. Lakin indi bu sözlər, bu fikirlər, bu düşüncələr görəsən Şiə elmi etiqadında bu düşüncələr doğrudur yoxsa yox, var yoxsa yox. Bu düşüncələr Şiə mənbə kitablarında mövcuddurmu belə bir fikir? Məsələn, İmam Zaman Ağa Sərdabda qeybə çəkilib. Belə bir düşüncə bizim kitablarımızda var ya yox? Varsa hardan çıxıb, yoxdursa hardan çıxıb? İlk öncə bunu deyək ki, müqəddəs Sərdab, görürsünüz ifadəyə fikir verirsiniz, müqəddəs deyirik. Müqəddəs Sərdab 3 imamın ibadət etdiyi xüsusi yer olub. Bu yerin qudsiyyəti danılmazdır. Həmçinin xas şiyələrlə görüşdüyü yerdə müqəddəs Sərdab olub. Şiyələr üçün də həmin məkan imamlarının ibadət məqamı olduğu üçün çox önəmlidir və çox dəyərlidir. Həmçinin başqa səbəb var ki, o Sərdab həm də imamın evidir, İmam Zaman ağamız orada dünyaya gəlir. İmam Hadi əleyhissalam, İmam Həsən Əskəri əleyhissalam və İmam Zaman ağa öz şiyələri ilə həmin Sərdabda görüşüblər. Ta əvvəl dövrdən şiyələr imamlarını ziyarət etdikdən sonra düşüb Sərdabda namaz qılarmışlar. Ta bu binliyi qədimdən əvvəldən bu cür olub. Diqqət elə. Şiyələrin sırf Sərdabı ziyarət eləməsi və orada namaz qılması Əbbasi dairəsinin bir böhtan düzəltməsinə səbəb oldu. Çünki şiyələr ora əlaqə göstərirdilər, xüsusən oranı ziyarət edirdilər, orada vaxt keçirdirdilər, orada yatırdılar, dururdular. Bu səbəb oldu ki, Əbbasi dairəsi Sərdab haqqında bir böhtan düzəltsin. Təbii ki, öz hədəfinə çatmaqdan ötürü. Onların düzəltdiyi yalan bu oldu ki, İmam Məhdi Əcəlallahu Fərəcəhu Şərif Sərdabda qeybə çəkilib və ya Sərdabda gizlənib. İndi bu xüsusda nə etdilər, onları danışacağım. Və bu xüsusda düzəltdikləri yalanı şiyələrin özlərinə nisbət verdilər. Yalanı düzəltdilər, bəzən fikir versiniz, bəzi cərəyan nümayəndələrinə, bığsızlara. Görsən bir dənə yalan düzəldir, yalanı sənə nisbət verir. Sonra deyir ki, buna cavab ver. Şiyə də fikir vermir ki, bu böhtanı bu düzəldi, mənə atır, sonra məndən bu böhtana cavab istəyir. Məsələn, deyir İmam Hüseyin ağa Yezdinin ordusunda
Konstantinopolu fəth eləməyə gedir. Məsələn, sonra sənin deyir ki, buna cavab verir ki, necə Yezdin ordusunda olan adam Yezdə qarşı çıxsın falan. Görsən, yalanı düzəldir, verir sənə, ondan sonra deyir, sən buna cavab ver. Bu get-gedə yayıldı və məşhurlaşdı. Hətta iş ora çatdı ki, şiyyələr də bu düşüncəyə sahib oldular ki, İmam Məhdi Əcəlallah fələcəvi şərif Sərdabda qeybə çəkilir. Yəni, bu o qədər yayıldı. Şiyyələr də elə düşündülər ki, İmam ağamız harada qeybə çəkilib? Sərdabda. Lakin bu inanc heç bir şiyyə qaynağında mövcud deyil. Təkrar deyirik, bu fikri yayanlar şiyyənin adından istifadə edib yayırdılar. Yəni, güya şiyyələr deyir ki, İmam Mehdi Əcəlallah fələcəvi şərif Sərdabda qeybə çəkilib və ya Sərdabda gizlənib. İndi irəliləyən dəqiqələrdə bütün xronologiyanı qulluğu ərz edəcəm. İnşallah tutacaqsan mətalibi. Bu barədə olan mənbələrə diqqət edək. Əhl-i sünnətin bir dəstə tarixçiləri yazıblar ki, şiyyələr bu etiqaddadırlar ki, İmam Mehdi Əcəlallah Teala fələcəvi şərif öz evində Sərdabda qeybə çəkilib. Demək, möhtərəm eşidənlər, öz evində qeybə çəkilməsi dəqiqdir. Lakin heç bir şiyyə mənbəsində onun Sərdabda qeybə çəkilməsi yazılmayıb. Bu Sərdabı niyə atıblar, bu bəhsi niyə açıblar, onu da deyəcəyim. İndi sən deyə bilərsən ki, nə problem var burada mənim Sərdabda qeybə çəkilməsindən. Mövzunun qayəsi nədir, onu da ərz eləyəcəyim. İndi bu iddianı irəli çəkən tarixçilərin nəzərlərinə baxaq. 1. Suveydi Səba-i Zəhəb səhifə 78. İndi gör nə deyir? Deyir ki, şiyyələr iddia edirlər ki, o Hicri 262-ci ildə Samirrada qarolçuların gözü qarşısında Sərdabda qeybə çəkilib. İnşallah bir dənə vaxt gəlib çatacaq, ağanı tutmaq istəyirlər, evinə adamlar göndərirlər. Orada da bəzi şeyləri qəşəng görəcəksiniz ki, bu uyğun gəlmir Sərdab bəhsinə. 2. İbn Teymiyyə. Bəhbə, adı çəkilən kimi sözlərə baxayım. Minhacü Sünnə səhifə 81. Şiyyələr iddia edir ki, İmam Mehdi Sərdabda qalıb və şiyyələr onun oradan çıxmasını gözləyirlər. Bu İbn Teymiyyə bizim adımızdandır. Bir qız evində toydu, oğlan evi xəbər yox. Yəni şiyyələr iddia edirlər ki, ağa oradadır bu dəqiqə və gözləyirlər ki, indi ağa oradan çıxsın. Tamam da bu evimizdə nə örtülmüşük? Gedib orada da biz. Oradadırsa orada gözlə hamımız yığışsaq getsə, ağa axır çıxar da. 3. İbn Həcər Əsqəlani Əs-Səvaiqul Muhriqə cildi 2 səhifə 482. Şiyyələr bu iddiadadır ki, o Sərdabda qeybə çəkilib və onlar onun Sərdabdan çıxacağı günü gözləyirlər. O Sərdaba daxil olanda 265-ci il idi. Heç olmasa illəri düz deyin. Anası onun arxasıca baxırdı, lakin o Sərdaba daxil oldu və orada qeybə çəkildi. 4. Qəsimi Əs-Sira'u Beynəl-İslam və Sünniyyə cild 1 səhifə 374. Görün nədir? Səfehlərin ən səfehi o kəslərdir ki, öz imamlarını Sərdabda gizlədiblər. Və hədəf bu cümlələrdir. Təşəyyü, gözdən salmaq, təhqir etmək buna xidmət edir. Səfehlərin ən səfehi o kəslərdir ki, öz imamlarını Sərdabda gizlədiblər. Həmçinin əsl Qur'anın da onun yanında olduğunu deyirlər. Hər gecə öz at və ulaqları ilə o Sərdaba gedirlər və orada onu çağırırlar ki, bayra çıxsın. Onlar bu işi 1000 ildən çoxdur yerinə yetirirlər. At və ulaqlarına minirlər. İndi yəqin Gəncələ belə adamlardır gedirlər. O vaxt at ulağa minilmiş şiyyələr ki, gəl çıx, da biz səni gözləyirik. Bunun da əsası var, bunu niyə belə deyirik deyəcəyəm. İndi şiyyə mənbələrinə müraciət edib bu barədə qaynaqlarımızdakı məlumatlara baxacağıq. 1. Mühəddis Mirzə Hüseyn Nuri, Müstədrəkül Vəsail əsərinin müəllifi. Həmin bu ağamız Kəşfül Əstar səhifə 212-də yazır. Biz mənbələrə hər nə qədər müraciət edib axtarış aparsaq da, onların bizim adımızdan iddia etdiyinin mövcudluğunu tapmamışıq. Hətta hədislərdə qeyb mövzusunda Sərdab adı belə çəkilməyib. Mühəddis Nuri. Adam mühəddisdir. Bütün hədis elmlərini araşdıran şəxsdir. İkidir, mən belə hədis tapmamışam qaynaqlarımızda. Heç qeyb mövzusunda Sərdaba toxunulmayıb. Bəs dəyərli möhtərəmlər, bu yalanı yayanların məqsədi İmam Məhdini gözdən salmaq və təhqir etmək olub. Təəssüflər olsun, bu fikri məhşurlaşdırıb şiyyələr arasında formalaşdıra biliblər. Lakin heç bir şiyyə bu düşüncədə deyil ki, Həzrət orada gizlənib və ya orada yaşayır və oradan bayra çıxmır.
Onların yalanı düzəldib bizdən yalana cavab vermələrini istəyirlər. 2. Əllamə Seyyid Sədruddin Sədr. Əl-Məhdi səhifə 155. Əhl-i Xilafın xas tarixçilərinin İmam Məhdinin Sərdabda qeybə çəkilməsi mövzusunda bizə nisbət verdikləri iddianın mən heç bir sənədini tanımıram və bu iddianın mənbəsini tapmamışam. Bizə nisbət verdikləri bu iddianın sənədi yoxdur. 3. Mühəqqiq İrbili KəşfulĞummə cild 3 səhifə 296. Ağa yazır, o kəslər ki onun varlığına inanırlar, demirlər ki o Sərdabdadır. Bəlkə bu düşüncədədirlər ki o bir yerdən digər yerə gedir, yer üzərində gəzir. Bunu düşünürük ya yox. Kərbəla sənin yanındakılar danışır? İnşallah. Bu düşüncədəyik ya yox, ağamız bütün məntəqələri dolaşır, gəzir. Nəinki oturub bir yerdə çəkilib bir qırağa. Hələ bəziləri Sərdabı keçib oyunu, ağa deyir səhralarda olur. Biyabanlarda gəzir. Onlar ağa dərd düzündən səhralara üz çəksin. Başqa məsələdir, amma səhralarda yaşayır deyil. 4. Əllamə Əmini, rəhmətullahi aleyh, daha çox gözəlin yazıb. Əl-Qədir, cild 3 səhifə 309. İmam Məhdi Əcəlallah Fərəcəhu Şərifin Sərdabda qeybə çəkilməsi bir əfsanədir. Hansı ki, birinci gündən ta bu günə qədər buna etiqad edilməyib. Bəlkə bu düşmənlərin düzəltdiyi bir böhtandır. Sərdab dastanı düşmənlərin bizə vurduğu ən çirkin böhtandır. Onlar əlavə deyirlər ki, şiyələr onun Sərdabdan zuhur edəcəyinə inanırlar. Halbuki şiyələr onun Məkkədə zuhur edəcəyini bilirlər. Əbbasi dairəsi bir təriqət düzəldir. Diqqət edin. Əbbasilər bir dənə təriqət düzəldirlər. Düşürlər zəhmətə bunu işi görürlər. Sərdabilər təriqəti. Bunlar 20 il, hər səhər 20 ila, bir icadın ömrüdür. 20 il hər səhər gəlib ulaqla, gəlib Sərdabın qabağında dayanıb deyirlər. Ey ağa, çıx, qorxma, biz sənin arxandayıq. Ağa bizim arxamızdadır, ya biz ağanın arxasındayıq. Ağa bizi qoruyur, ya biz ağanı qoruyuruq. Bizim belə etiqadımız var. Bizim belə düşüncəmiz var, bizim belə təfəkkürümüz var. Allahın höccəti barədə. Bunlar 20 il bu işi görüblər. 20 il atulaqla gəliblər, dayanıblar Sərdabın qabağında deyiblər, qorxma ağa, biz burada yox, çıx. Şiyəni gözdən salmaq istəyirlər. Bunlar bir tayfadılar ki, imamları girib bidən yerdə gizlənib qalıb. Amma bu düşüncəni formalaşdırmaq. Məqsəd bu olub. Beləliklə, bu iftira ilə İmam Məhdini gözdən salmağa çalışırdılar. Və Sərdab hadisəsi bundan ibarətdir. Amma keçək bir mühüm mətləbə. Mühüm bir söz. İkinci çəkiliş də olur ki, bəlkə Allah qismət eləyər, gedər bu dəstə rəhbərlərinin də qulağına çatar. Onlar da lütf eləyərlər. Sərdabda qalmaq, Həzrətin evində qalmaq, imamın ziyarətinə gedib onun qonağı olmaq. Əvvəla buradan başlayıram ki, heç bir məsumun mübarək qəbri onun evi deyil. Bu mənada ki, orada dünyaya gəlməyib. Bəli, evi də alıblar oranı. İşim onda deyil. Kərbəla-i Müəlla, o ərazi, o müəyyən ərazilər Həzrət Əbu Abdullah Hüseyn əleyhissalamın aldığı yerdir. Dolayısıyla yolun ağanın evidir. Amma ağa orada dünyaya gəlib? Yox. Nəcəf-i Müəlla məqamı nə qədər əzəmətlidir. 2 qat Kərbəladan üstündür, torpağı belə, ziyarəti belə. Amma Həzrət Əmirül-Müminin orada dünyaya gəlib? Yox. Əvvəlinci ilə axırıncından başqa. Məzarları həm də evləridir. Birinci ilə axırıncı. Həzrəti Muhammed sallallahu aleyhi və aleyhi və səlləm sonra adı onu ilə eyni olan sonuncu Həzrəti İmam Məhdi Sahibəzzaman Əcəlallah Fərəcəhu Şərifin atasının, babasının yaşadığı, qəbrinin olduğu yer onların olmasa da İmam Mehdi ağamızın nəyidir? Evidir. Yəni 2 ziyarətgah, ziyarətgahdan əlavə həm də nədir? O müqəddəsin, o məsumun nəyidir? Evidir. Evidir. Və bu bir özünüz qonaq adabların bilən adamlarsın.
özün evə qonaq gəldikdə, özünün evinə qonaq gəldikdə, başına dolanırsan, pərvanəlik eləyirsən. Əziz olduqda o qonaq, yaxın olduqda o qonaq, xətrin istədiyin adam olduqda o qonaq, yalvarırsan, xahiş etsən, nə olar? Getmə bu gecə qal. Düzdür. İmam əleyhissalatu vəssalam da sən ona özü bəyan edib ki, sən onun əzizisən. Dəfələrlə müxtəlif münasibətlərdə bildirib ki, şiyyələr onun nə idi? Əzizləridir, canlarıdır. Deyiblər, bizi ziyarət eləməyəndə inciyirik, küsürük. İndi bu düşüncəni sənə ötürən müqəddəs o zat-ı müqəddəs imam istəyər ki, sən onun ziyarətinə gedəndə bir gecə onun evində qalasan heç olmasa. Həddi əqəl bir gecə orada qalasan ki, şəraitini də yaradıblar. Ki, bir gecə qalasan, səhər gün orta axşam yemək verirlər, səhər gün orta axşam. Məşhəd-ül Rizaya geçirən ildə bir dəfə sənə icazə var, İmam Rıza əleyhissalatu vəssalamın qonağı olasan, yəni o ehsandan yiyəsən. Amma fəqihlər bugün də Allah vücudun bibəla eləsin, Seysistanı həfəzəhullah təşkil eləyib. İllərdir, neçə illərdir. Bir ildə qalsan, 365 gündə qalsan, səhər gün orta axşam sənə orada yemək verirlər. Səhər gün orta axşam. Gözün üstündə də qaşın var deyən yoxdur, sən kimin qonaqsan? Həzrəti Höccətin qonaqsan. Səhər gün orta axşam sənə orada yemək verirlər. Mərhum Hələbi, Allah ruhun şad eləsin. Mərhum Hələbi, bəlkə də adını eşitməmisiz. Mərhum Hələbi ömrünü Həzrəti Höccətə həsr etmiş, o yüksək səviyyəli, böyük məqam sahibi şəxsiyyətlərdən biridir. Çox böyük şey. Məsələn, onun Mərəşi Nəcəfi onun haqqında sözlər deyib ki, belə YouTube kanalında da var, tapsaz istəsəz, ki, bu adam öz dövrünü insafəndir, əl-həqqü vəl-insaf. Həqiqət budur ki, bu insafın özüdür ki, etiraf edək bu kişi ömrünü Həzrət Höccətə qulluq etməkdə keçirdi. Ay Hələbi, mərhum Hələbi deyir ki, bir dəfə heç olmasa, 10 gün get, qal orada, 10 gün və and içir, günəşi görəcəksən, belə də deyir. And içir Allaha, deyir, günəşi görəcəksən. Və ardıca nə deyir? Deyir, dağa söykənməsən bu sözü demərəm. Mən bu sözü ki deyirəm, dağa, kürəyimi dağa söykəmişəm, bu ifadəni dilimə gətirirəm. Dağa söykəmişəm. Ərəb, İmam Zamanə Cəlallah Fələcəhu Şərif ərəbdir. Milliyyəti ərəbdir. Və ərəblərin özlərinə məxsus bir adətləri var. Ərbəyin söhbətlərindən də şayət eşitmişsiniz. Bir adam gələ bir ərəbin evinə, otura onun xəlçəsinin üstündə, onun süfrəsində, ondan bir şey istəyə, onu yerinə yetirməsə, bunu özünə xəcalət hesab edir. Ərhamdülillah. İmamın özdə deyimləri də belədir. Hər kəs gələ mənim atamın xalçasının üstündə otura, ərəbin deyimidir. Məndən bir şey istəyə, onun istədiyini verməsəm, utanaram, xəcalət çəkərəm, abrhəya eləyərəm. İmam buyurur ki, İmam Zamanə Cəlallah Fələcəhu ki, sən ki gəlirsən Samerraya, orada mənim atamın qəbri var. Atamın xəlçəsi, mülki atam alıb, babam alıb. Orada oturasan və məndən bir şey istəyəsən, mən bunu sənə verməsəm, utanaram, xəcalət çəkərəm. Mərhum Hələbi rəhmətullahi teala aleyh. Çox uzun illər bundan qabaq. Bilirsiniz, bəid deyil, mən tam sizə rəqəm deyə bilmərəm, tarix rəqəmi deyə bilmərəm. Amma Samerra Əhl-i Xilafın nəzarəti altında olub. Çox yaxın, çox uzaq tarix deyil, onlardan alınıb, məsələn, keçib Sistaniyə məsələn. Uzaq tarix deyil, biləsiniz. O vaxta qədər onların alıb, onlar idarə ediblər. Qarolçusundan tutmuş, xidmətçisindən tutmuş, sübirgətçisindən tutmuş, hamısı onlar olublar. Belə də ki, Bəid Nəzər döyəli yaxında dayanırsan, hərəmin yanında dayanırsan, görürsən ki, onların azanın səsini eşidirsən. Deyir, gəldim, qarolçulara küllü miqdarda pul verdim, yalvardım, məni buraxmadılar. Müəyyən saatdan müəyyən saata bağlayırdılar, namazdan sonra açırdılar. Nəhayət, mən bir onların başçısını tapdım. Yaxşı pul verdim. Dedim, icazə ver. Mən içərdə qalım. Qapıları bağlamayacaqsınız. Qapıları bağlayırsınız, mən qalım içərdə. Qəbri şərifin yanında qalım. Yayın ki, sərdab ikisindən biridir. Qapıları deyir, o puldan sonra razılaşdılar, qapıları bağladı. Mən qaldım içərdə. İçərdə qaldım. Başladım ziyarətimə, etikafıma. Mənəm bir də ağamdır.
Başımı aşağı salmışdım, gördüm bir günəş saçdı içəri. Gəldi, yaxınlaşdı mənə. Qalxdım ayağa, bastı məni bağrıma. Bastı bağrına. Dedi, nə istəyirsən məndən? Ürəyin nə istəyir? Dedim ki, mənim ürəyim sizin canınızın salamatçılığını istəyir. Bunu düz 3 dəfə ağam dedi, İmam ağa. Dedi, nə istəyirsən məndən? Üçündə də eyni cavab verdim. Dedim, mən səndən ancaq sənin salamatçılığı, sənin razılığı, sənin xoşnutluğu, sənin ürəyimin şadlığını heç nə istəmirəm. Üçüncü dəfəsində nəhayət yenə də mən heç nə istəmədim. Yenə məni qucaqladı, dedi, sənə elm verdim. Elm verdim ki, o sinədən o sinəyə nə keçər? Allah özü bilir də indi. Bəs möhtərəm möminlər, şeytan müxtəlif cəhətlərdən vəsvəsə edir ki, ziyarətə gedəndə Samirrada qalmayasan. Və mən inanırsınız, belə pis çıxmasın, onlar da pis başa düşməsinlər. Elə bil otur o dəstə rəhbərlərinin dilinin ucunda o şeytan. Nə də bəhanələr gətirirlər orada qalmamaq üçün. Bura təhlükəlidir, bura belədir, gecikəcək, bura filandır, bura filandır, bura filandır. Qoymur. Çünki şeytanın hədəfi də axı uzaqlaşdırmaq İmam Zaman ağadan. Ona yaxın olarlar birdən burada. Gecə onunla birdən münacət eləyərlər. Gecə birdən onunla həmsöhbət olarlar. Gecə birdən onunla dərdləşərlər. Gecə birdən onunla nə bilim qəlblərinin qapısını açarlar, körpüləri möhkəmləndirərlər və s. istəmir ki, orada qalsınlar. Və sizlərə qismət olsa inşallah Taala o barigah-ı müqəddəs, o məkan, ağanın öz evi çalışın. Həddi əqəl, minimum heç olmasa bir gecə orada qalasınız. Heç olmasa ya, mən də tənəzzül edib bir gün deyirəm. Yəni 3 gün, 5 gün, 10 gün ki, bir dəfə o deyir, cəmaat istirahətə filan yerlərə gedirlər, siz deyir, başa düşmürük, siz filan yerə gedirsiniz. Eyni cavabı veriyorlar ki, siz filan yerlərdən aldığınız ləzzətləri biz də buradan alırıq da. Onu bir dəfə sən təyin edirsən, təşkil eləyəsən, bir 10 gün gedib orada qalasan. And içir mərhum Hələbi deyir ki, dağa söykənməsən bu sözü demərəm, günəşi görəcəksiniz. Mütləq günəşi görəcəksiniz. Şayad ola bilər, tanımayasan, amma orada adama işarələr edirlər. Orada adama nə bilim, mesajlar ötürürlər. Mən buna əminəm. Mən bundan mütməinnəm yüksək səviyyədə. Mesaj versələr adama orada verirlər. Xəbər ötürsələr orada ötürürlər. Görüş yeridir ora çünki. Ora bir ney qədimdən görüş yeri olub. Orada görüş olub. Müqəddəs imamla, məsum imamla görüşün ünvanı həmən məntəqə olub. Ona görə ötürdüklərini orada ötürürlər, verdikləri xəbəri orada verirlər. Bu havasını hiss eləyəsən, o pilləkənləri düşəndə bir yavaş-yavaş düşəsən ki, sən də burada düşüb çıxırsan, sən də burada olursan, sən də bura gəlirsən. Ən azından ananın qəbrini ziyarətə gəlirsən, atanın qəbrini ziyarətə gəlirsən, babanın qəbrini ziyarətə gəlirsən, bibinin qəbrini ziyarətə gəlirsən, həmin o Sərdab-ı Müqəddəsdən keçirsən, gedirsən, gəlib qədəm qoyursan burada. Allah Təbarəkə və Teala bizə o günəşin nurunu bizə saçdırsın, gördürsün, mübarək nəzərini üstümüzdən götürməsin. O mübarək gözünün ucu ilə belə təfəzzül buyurub nəzərini bizdən çəkməsin inşallah Teala. Ona kömək eləmək yolunda bizə də qeyrət, nüsrət, vicdan, insaf əta eləsin. Onun əlindən tutmaq xüsusunda, ona yardım eləmək xüsusunda, onun qəribliyini, təkliyini bu ruzigarda təkliyini başa düşüb, qəribliyini başa düşüb, insanlar cəhətindən kimsəsizliyini başa düşüb, yanında olanlardan kimsönəm, hər kəsinəm, xidmətçinəm deməyə bizi Allah Təbarəkə və Teala əməlimizlə deməyi bizə nəsib eləsin inşallah Teala. İlahi zuhurun təcil elə. Möminlərin, müqəddəslərin, əhl-i beytin, peyğəmbərlərin qəlbini onun zuhuru ilə şad elə. Gözlərinə aydınlıq və nuraniyyət əta elə. Bismillahirrahmanirrahim. Allahümmə kun li vəliyyik el-Hüccət ibn el-Həsən صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا وهب لنا رأفته ورحمته ودعاءه وخيره برحمتك يا أرحم الراحمين. اللهم صل على محمد
Hara?